Mən Afşinə demişdim ki, Bəz qalasının xarabəsini mənə göstərsin. Son dəfə vidalaşmaq üçün. Nə üçün o səni, miskin bir varlığı mənə göstərir? O hadisədən sonra nə üzünə yarıma gəlmişsən? Zavallı. Sən heç vaxt anlamadın ki, azadlıq yanğısı nə deməkdi? O dəhşətli yanğı ki, ürəyi yandırıb külə döndərir. Azadlıq. İstər acı olsun, istər şirin. Yalnız o idi məni döyüşdən döyüşə aparan. Elə güman eləyirdim ki, sən də bu yolun yolcusu olacaqsan. Lakin sən anlamadın ki, bu dünyada bircə gün azad yaşamaq 40 il boyunduruq altında sürünməkdən daha üstündür. Mənə zülm eləyirsən. Mən sənə çox demişdim. Sən isə az eşitdin. Mənə çox şey irad tutmaq olardı. Çünki mən Tuluqda zeytunyağı satan bir kişinin oğluydum. Amma sən Babəkin oğluydun. İndi mənim oğlum yoxdur. Sən mənim belimdən gəlməmsən. Ata. Mənim ölümüm mənim üçün son silahdır. Bu silah dünyaya mərd gəlib mərd gedənlərin son silahıdır. Sənsə buna layiq olmadın. Yox ol. Yox ol ki, gözüm bir də səni görməsin. Öldürmə nə da. Geçdi. Ölümü də mənə çox gördün. Əlvida da.